Qarabağın baş məşqçisi Qurban Qurbanov UEFA Konferans Ligasının playoff mərhələsinin püşkatmasına münasibət bildirib. Təcrübəli mütəxəssis Marsella oyunlarda futbolçularına inandığını qeyd edib və layiqincə mübarizə aparacaqlarını deyib. Konferans Ligasında playoff mərhələsinin püşkü atılıb. Tarixində ilk dəfə Avrokuboklarda qrup mərhələsini adlayan Qarabağın rəqibi məlum olub. Ağdam klubu Marsella qarşılaşacaq. İlk oyun gələn il fevralın 17-sində Fransada keçiriləcək. Cavab maçı bir həftə sonra Bakıda olacaq. Buna kimi də bizim xeyli sayda güclü rəqiblərimiz olub və baxmayaraq bəzi oyunlarda məğlub olmuşuq, amma futbolçular layiqli oyun göstərməyi bacarıblar. Və düşünürəm ki, bu il məncə təcrübəmiz daha çoxdur. Hamımız fikirləşə bilərik ki, güclü rəqibə qarşı düşdük, amma məndə bu il bu turnirə başlayanda hansı istək idisə, hansı inam idisə, futbolçularıma nə cür güvənirdimsə, mən bu rəqibə qarşı da yenə eyni fikirdə qalmışam, qalıram daha doğrusu və yəni mən inanıram ki, bu iki ayda, haradasa iki ay bizim vaxtımız olacaq və rəqibi daha yaxından tanıyacaq və futbolçularımıza çalışacaq ki, bütün hər xırda detal, hər xırda elementi düzgün formada çatdıraq və bu rəqibə qarşı layiqli mübarizə aparaq. Püşkün nəticələrinə əsasən digər cütlüklər belədir. PSV Maccabi, Fenerbahçe Slavia, Midtjylland PAOK, Leicester Rangers, Celtic Bodo Glimt, Sparta Partizan, Rapid isə Tottenham və ya Vites klublarından biri ilə qarşılaşacaq.